Biz ev istəməkdə bəzi saytlar orada özündən nə dadlar çıxardır, mən onu bilmirəm. Mənim evim də var, eşiyim də var. Mən sadəcə olaraq gündə qızım yandırıldığı yerdə, qətlə yetirildiyi yerdən. Gündə mənim uşağım keçir, yoldaşım keçir, mənim yolum oradandır. Mən hər dəqiqə gərək, hər saniyə, hər vaxt mənim ürəyimdədir o. Bunu başqa cürə hallandırmasınlar. Mən evi ona görə istəyirəm ki, kəndimdə başqa yerdə mənim üçün dövlət başçılarımıza belə darım olub, mənim müraciətim olub ki, yolum oradandır. Mən hər gün onu yaşayıram. Hər gün gərək mən ayağımı orada saxlayam. Bir tərəfim qabistanlıq, bir tərəfimdə uşağım qətirlə yetirilən yer. Bir tərəfdən də deyirlər ki, düşman budur. Hamısı böyür-böyürə. Mən o dərəcədə demişəm ki, yəni mən ev istəmirəm Bakıdan. Bunu belə başa düşsünlər. Valla, bizə ev lazım deyil. Ev belə ki, mən kəndimin başqa yerindən istəyirəm. Evimi niyə satıram? Nərimi? Çünki evdə böyüyüb. Mən evi ömrü boyu da yerimi dəyişəsi deyiləm. Qatil mənim özüm deyirlər, budur, dövlət mühafizə orqanlarımız bunu tapıbdır, biz deməmişik. Mən 47 gündə kəndimizdə hansısa bir şəxsin yaxasından tutub demədim ki, mənim qatil budur. Bunu buxarı dövlət baş prokurorumuz, daxili işlər nazirimiz bu adamı tapıb. Deyir, bu insandır. Deyir, qatildir. Qatil də cəzasını alsın. Nə təri var? Şərif dayı, bax, Nərmin internetdə 7 gün ərzində həmin insanın özü gəlib sizə bax. Bəli, yolda durub söhbət eləmişik, bir yerdə durub sigaret çəkmişik, soruşub uşağını tapsam elə bilən sütəymişəm, yox, elə həminki kimidir. Qatil odur mu? Qatil cəzasını alsın. Mən kim onu demirəm, bunu dövlət orqanlarımız tapıb bu şəxsi, deyir budur, bu da cəzasını alsın. Haqqına nədir o insan, kim öldürür, kim qatildir, o da cəzasını alsın. Mənim şuam nə təri yandırılır, o da ilə yandırılsın. Bu qədər. Sağ ol. Mən sizdən soruşdum, dediniz ki, bir baş nahiyyəsindən Zərbal. Baş nahiyyəsidir. Zərbal. Zərbal, bir də dedilər, 3 gün ondan qabağa kimi uşaq yaşayırdı. Başqa bizə hələ bir, bizə o haqda indi Bakıda, ben bunu baş... Noyabr ayının 25-dən 26-dan Bakı prokuror şəxs olaraq varıb bizə deyir, hər sualınızı cavablandıracaq. Bu insanın deyir, qatil. Yəni o... Çölə təsarrufat əkirdim, yanımda gedirdi, deyirdi həyata, deyirdi. Səni deyirdi, Azərbaycanda tanıtdıracaq, məni idi mana qoy. Deyirdi, bir tərəfdə Azərbaycanın bayrağını qaldıracaq, bir tərəfdə də deyəcəm ki, Nərmin Şərif qızı məni belə tanıtdırdı Azərbaycanda. Tazı belə tanıt yaydı gərək. Nə bilim, valla deyilə sözlər o qədərdi ki, Nərmin haqqında. Həqiqətən də Nərmin belə gələcəyi bəlkə də başqa cürəymiş. Həm oğul, həm qız yanımda paslayan, mən həqiqə sağ qolum ol. Yedi mərasım keçirdi də. Bəli. Gəlir ki, dənə, maraqlanımlar var mı? Sizi küçədə görüb nəsə soruşanlar, yəni... Hansı rəyanlardan gələnlər var? Maraqlanımlar. Hə, siz şahidisiniz, tanımırıq, Bakıdan gələnlər var, nə bilim, Lənkəran, Masallı, Kəlbəcər rayonundan gələnlər var, nə bilim... Yəni, siz onu bilirsiniz ki, Nərmin sizin evdən, yox, Nərmin evdən... Bəli, Nərmin təyməndən getməyib, bütün Azərbaycanımızdan gedib, bütün Azərbaycanımızdan. Hamıza bütün başda devlət başçısı olmaq, Prezidentimiz İlham Əliyev, Mehriban xanım Əliyeva, Daxili İşlər Nazirliyimiz, prokurorumuz, hamısını öz təşəkkürümü bilir. Bütün Azərbaycan xalqı, sizə də öz minnətdarımı bildirirəm. Sağ olun.